Bugün erməni terrorçu silahlı birləşmələrinin daha 13 üzvünün cinayət işi üzrə məhkəmə prosesi başa çatdı. Ben Hayal Raçic, Azərbaycan Respublikası Cinayət Məcəlisinin 228.3 və 318.2 maddələrində nəzərdə tutmuş cinayət əməllərinin törədilməsində təqsiri bilinərək, ona Cinayət Məcəlisinin 228.3 maddəsi ilə 6 il müddətə, Cinayət Məcəlisinin 318.2 maddəsi ilə 5 il müddətə azadlıqdan məhrum etmə cəzası təyin edilir. Cinayət Məcəlisinin 66.3 maddəsinə əsasən təyin olunmuş cəzaların qismindən toplamaq yoluyla o qəti olaraq 7 il müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum edilir. Təqsirləndirilən şəxslərin hər biri 6 il müddətinə azadlıqdan məhrum edildi. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Eldar İsmailovun sədrliyi ilə keçirilən prosesdə hökm oxundu. Avanesyan Aykaz Karinoviç, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228.3 və 318.2 maddələrində nəzərdə tutulan cinayət əməllərini törətməkdə təqsirli bilinib. Cinayət Məcəlləsinin 228.3 maddəsi ilə 5 il müddətə, Cinayət Məcəlləsinin 318.2 maddəsi ilə 4 il müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3 maddəsinə əsasən təyin olunmuş cəzaları qismən toplamaq yolu ilə Havanisyan Haykaz Koryunoviçə qəti olaraq 6 il müddət azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Hökmdə həmçinin qeyd edildi ki, təqsirləndirilən şəxslər cəzalarını çəkib başa çatdırdıqdan sonra Azərbaycandan məcburi çıxarılmalıdır.